Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 12-sində Bakıda Hərbi Qənimətlər Parkının açılışında iştirak edib. Milli Nöqtaz trendi istinadən xəbər verir ki, Hərbi Qənimətlər Parkı Prezident İlham Əliyevin təşəbbüsü ilə yaradılıb. 5 hektar ərazini əhatə edən park paytaxtın Xətai rayonundadır. Parkdakı eksponatların arasında silahlı qüvvələrimizin işğaldan azad olunan ərazilərdə ermənilərdən qənimət götürdüyü, 2000-dən çox avtomobilin nömrə nişanlarından hazırlanan və üzərində Qarabağ Azərbaycandır şüarı əks olunan kompozisiya, Ermənistan tərəfindən törədilən müharibə cinayətləri, o cümlədən döyüş bölgəsində uzaqda olan ərazilərimizin raket zərbələrinə məruz qalması, dinç sakinlərin qətlə yetirilməsi və yaralanması barədə faktlar var. Burada vətən müharibəsinin gedişində düşməndən qənimət götürülən hərbi texnikanın bir qismi, ümumilikdə 300-dən çox eksponat, o cümlədən 150-yədək ağır texnika sərgilənir. Milli Nöqtaz trendi istinadən Hərbi Qənimətlər Parkında hazırlanmış geniş video reportajı təqdim edir. Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsinin Qadınlar və Hərbi Qulluqçuların Ailələri ilə İş Üzrə Şöbəsinin nümayəndələri şəhid ailələri ilə görüşüb. Müdafiə Nazirliyindən redaktor Nöqtaza verilən məlumata görə görüş zamanı ailələrin sosial problemləri, qayğıları öyrənilərək onlarla söhbətlər aparılıb. Şəhidlərimizin igidlik və şücaətlərindən danışılıb. Şəhid ailələri onlara göstərilən diqqət və qayğıya görə ölkə prezidenti İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban Əliyevaya minnətdarlıqlarını bildiriblər. Belə görüşlərin şəhid ailələrinin problemlərini öyrənmək baxımından müntəzəm olacağı diqqətə çatdırılıb. Prezident İlham Əliyev Bakı şəhərində Balaxanı Sənaye Parkının yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2011-ci il 28 dekabr tarixli 1947 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Milli Nöqtaz Azərtəcan istinadla bildirir ki, sərəncama əsasən Bakı şəhərində Balaxanı Sənaye Parkının yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2011-ci il 28 dekabr tarixli 1947 nömrəli sərəncamının ikinci hissəsi aşağıdakı redaksiyada verilir. 2. Müəyyən edilsin ki, 2.1. Balaxanı Sənaye Parkı sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün zəruri infrastruktura və idarəetmə qurumlarına malik olan müasir texnologiyaların tətbiqi yolu ilə rəqabət qabiliyyətli məhsul istehsalı və xidmətlər göstərilməsi məqsədi ilə istifadə edilən yaşıl biznesin inkişafına kömək edən ərazidir. 2.2. Resurslardan davamlı və səmərəli istifadəni təmin etmək və tullantıların minimuma endirmək məqsədi ilə Balaxanı Sənaye Parkının ərazisində istisal müəssisələri, eləcə də tullantıların emalı və xidmət müəssisələri yaradılır. Əməkdar mədəniyyət işçisi İRS Folklor Ansamblının rəhbəri Sidqi Mustafayev vəfat edib. Redaktor Nöqtazın məlumatına görə tarzən koronavirus infeksiyasına yoluxub. O, 73 yaşında dünyasına dəyişib. Sidqi Mustafayevin qızı Hökmə xanım axşam Nöqtazı açıqlamasında bildirib ki, atası 10 gündür ki, xəstəxanada müalicə alırdı. Bacım təravət virusdan vəfat etdi. 7 gün əvvəl anam Lətifə xanım da koronavirusdan dünyasını dəyişdi. O, bir saylı kliniki tibbi mərkəzdə müalicə alırdı. Atamı isə Elmi Tədqiqat Ağcər Xəstəlikləri İnstitutuna yerləşdirmişdik. Xilas edə bilmədilər. Vətən müharibəsindən qalib çıxan Azərbaycan ordusu ardıcıl hərbi təlimlər keçirir. Bəs sözü gedən təlimlər nə ilə bağlıdır? Hərbi ekspert Abuzər Əbilov redaktor Nöqtaz açıqlamasında hər bir müharibənin yeni hərbi reallıqlar yaratdığını deyib. Bu səbəbdən real vəziyyətə uyğun qarşıya çıxan çətinlikləri, çatışmazlıqları aradan qaldırmaq üçün təlimlərin keçirildiyini vurğulayıb. Ənənəvi təlimlər artıq geridə qalıb. Biz yaxın tarixdə vətən müharibəsinə başladıq və qalib gəldik. Lakin hər bir müharibə özünün qanunlarını və qaydalarını ortaya qoyur. Təlimlər heç vaxt real müharibəni əks etdirə bilməz, çünki təlimlərdə qarşıya qoyulmuş tapşırıqlar var. Müharibə şəraitində isə bu tapşırıqlardan başqa bir çox reallıqlar yaranır ki, o da təlimlərdə öyrənilməyib. Bu müharibə bizim qarşıda yeni qaydalar, tapşırıqlar qoydu, çatışmazlığımızı üzə çıxartdı. Bunların gələcəkdə bir daha təkrar olunmaması üçün təlimlər vacibdir. Keçmişdə biz ümumqoşun təlimləri keçirirdiksə, indi aspektlər üzrə keçiririk. Bu rabitə və hava hücumundan müdafiə texnikadır. Bunların hər biri ayrı-ayrılıqda aspekt olaraq hazırki təlimlərdə keçirilir.
Ermənistanın sosial mediasında qalmaqallı xəbərləri ilə tanınan Qaqiq Soqomonyan adlı blogger yeni sensasyon məlumat yayıb. Soqomonyan Qarabağ terrorçularının rəhbəri Aray Kartunyanın aprelin 9-u axşam saat 22:00-23:00 aralığında Şuşa şəhərinə gəldiyini yazıb. O, Artunyanın Şuşada Azərbaycan ordusunun yüksək çinli zabitləri ilə danışıqlar apardığını qeyd edib. Danışıqlar zamanı sülh məramlı missiyanın nəzarət etdiyi Xocalı şəhərinə Azərbaycanlı məcburi köçkünlərin 2022-ci ildə dönüşü müzakirə olunub. Əvəzində Azərbaycanda saxlanılan erməni diversantların İrəvana təhvil verilməsi barədə fikir mübadiləsi aparılıb. Qaqiq Soqomonyan Ermənistan rəsmilərindən bu məlumata reaksiya verməyi tələb edir. Sosial şəbəkələrdə fake profil olan və Ermənistanın baş naziri Nikol Paşinyanın haqqında kompromat tipli məlumatlar yaymasından sonra məşhurlaşan Qaqiq Soqomonyan 4 nəfərin idarə etdiyi profildir. Ermənistan Prezidenti Armin Sarkisyan Parlamentin Məhkəmə Məcəlləsində dəyişikliklərlə bağlı qəbul etdiyi layihəni imzalamaqdan imtina edərək sənədi Konstitusiya Məhkəməsinə göndərib. Yeni Sabah.az xəbər verir ki, məlumatı dövlət başçısının mətbuat xidməti yayıb. Armin Sarkisyan məsələ ilə bağlı ekspertlər, Ali Məhkəmə Şurasının təmsilçiləri, Ədliyyə Naziri və Vətəndaş Cəmiyyətinin nümayəndələri ilə məsləhətləşib. O, maraqlı tərəfləri dinlədikdən sonra məhkəmə sistemində islahatların sistemli aparılmasını əsas götürərək sənədə imzalamayıb. Qeyd edək ki, Ermənistan parlamenti bu il fevralın əvvəlində məhkəmə məcəlləsində dəyişiklikləri təsdiqləyib. Hökumətin razıladığı sənəd imzalanmaq üçün Prezident Armen Sarkisyana göndərilmişdi. Ermənistanda Koçaryanın timsalında revanşistlərə dəstək verən Rusiya eyni xətti Qarabağda da davam etdirir. Sülh məramların komandanı Rüstəm Muradovun Xankəndində görüşdüyü ermənilər bu kontekstdə təsadüfü deyil. Bakıdan əliboş qayıdan Rüstəm Xankəndidə iki biznesmenlə bank sahibi Artak Balayan və milyonçu Armen Balayanla nahar edib. Armen Balayan Robert Koçaryana yaxınlığı ilə tanınır. Bu naharın Putin-Koçaryan görüşündən sonra olması xüsusilə diqqət çəkir. Birincisi Rusiya İravanda, Koçaryan, Xankəndində isə Balasanyan komandasını gücləndirir. Növbədən kənar parlament seçkilərində iştirak edəcəyini açıqlayan Rusiya Ermənilər Birliyinin rəhbəri milyonçu Ara Abramyanın əsas missiyasından biri də seçkidə Rus cəbhəsinin maliyyəsinə təmin etmək olacaq. Xankəndində də Muradov pullu erməniləri Balasanyan komandasının maliyyəşdirməsində cəlb edir. İkincisi, Rusiya Qarabağa qaytardığı ermənilərin orada yaşaması üçün lazım olan maliyyə vəsaitini erməni biznesmenlərinin üzərinə qoyur. Hər iki məqsəd rusların bölgədə qalmasının ömrünü uzatmağa hesablanıb. Burada rusların cavab verməli olduğu sual yaranır. Muradov Qarabağda sülhü təmin edir, yoxsa siyasətlə məşğuldur? 44 günlük Qarabağ müharibəsi ilə bağlı yeni detallar üzə çıxmaqda davam edir. Milli.az Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, faktlardan biri Nikol Paşinyanın oğlu Aşot Paşinyanla bağlıdır. Belə ki, 2020-ci il oktyabrın əvvəllərində Paşinyan arvadı Anna Kopyanın məsləhəti ilə PR aksiya planlaşdırılıb. Onların məqsədi oğullarını Qarabağa göndərərək döyüşlərin gedişatı fonunda bir neçə effektiv kadr çəkməkdən ibarət imiş. Yerevandan aparılan çəkiliş qrupunun lenti alacağı kadrlar cəmiyyətdə qələbə təəssüratı yaratmağa hesablanıbmış. Aşot Paşinyanın Cəbrayıl istiqamətinə aparılması və təhlükəsiz məsafədən döyüşlərə güya qatılması təəssüratını keçmiş Yüksək Texnologiyalar Naziri Akop Arşakyanın başçılıq etdiyi koordinasiya qrupu təşkil etməli imiş. Amma Azərbaycan ordusunun Cəbrayılı azad etdikdən sonra sürətlə Zəngilan istiqamətində irəliləməsi bu operasiyanın uğurla həyata keçirilməsinə mane olub. Belə ki, Aşot Paşinyanın da olduğu qrup mühasirəyə düşüb. Onların mühasirədən çıxarılması üçün həyata keçirilən əməliyyat zamanı 40-dan artıq erməni əskəri və zabiti məhv edilib. Çətinliklə də olsa ərazidən uzaqlaşdırılan Aşot Paşinyan təcili olaraq görüş aparılıb. Təcili olaraq Ermənistan ərazisinə keçən baş nazir oğlu daha sonra Yerevana qayıdıb. Aşot Paşinyanın PR aksiyalarda iştirakı ilə bağlı plan beləcə puç olub. Azərbaycanda koronavirus infeksiyasına gündəlik yoluxanların sayı 2500 nəfərə yaxınlaşır. Son rəqəmlərə əsasən ölkədə aktiv xəstələrin sayı 31.000-dən çoxdur. Xəstələrin sayının artması ölkədə sərt karantin rejiminin yenidən tətbiq olunmasını gündəmə gətirib. Nəzərə almaq lazımdır ki, aprelin 14-ü dünyada olduğu kimi Azərbaycanda da müqəddəs Ramazan ayının gəlişi ilə böyük coşku qeyd olunur və insanlarımız bu ayın vacib ayinlərini yerinə yetirməyə çalışırlar.
ötən il aprelin əvvəli Ramazan ayının da daxil olduğu günlərə təsadüf edirdi. Həmin tarixdə də ölkədə sərt karantin tədbirləri tətbiq olunmuşdu. Keçən ilki təcrübəni və yolxanların sayının artma ehtimalını əsas götürsək, Azərbaycanda karantin qaydaları yenidən sərtləşdirilə bilər. Belə olacağı təqdirdə ölkədə hansı məhdudiyyətlər tətbiq oluna bilər? Axar.az xəbər verir ki, tibb elmləri doktoru Profesör Adil Qeybullah Bakı.ws açıqlamasında hər şeyin epidemioloji vəziyyətdən asılı olduğunu bildirib. Bütün lockdownlar qadağaların hədəfi təmasları məhdudlaşdırmaqdır. Əgər epidemioloji vəziyyət pisləşərsə, bu zaman karantin qaydaları sərtləşdirilə bilər. Bu, ictimai yaşa obyektlərinin bağlanılması, müəyyən ticaret mərkəzlərinin qapadılmasını və SMS icazə sisteminin tətbiqini nəzərdə tuta bilər. Məhdudiyyətlərin tətbiqi isə epidemioloji vəziyyətdən asılı olacaq. Əgər epidemioloji vəziyyət indiki kimi qalsa, yəqin ki, status quo qala bilər. Hər bir halda mövcud vəziyyət dəyərləndiriləcək. Adil Qeybullah qeyd edib.